Eyvah başlayan yolun sonuna bəlkə bir o qədər də saniye var. Milyonlardan bu dert filan maniye var. Demə dertdən böyük dert və sərdaniye var. Ən böyüyü səndə deyil əlbət. Həyat əslində kiçicik bir aç bitir. Özünə qəst alacma ki sən acma edin. Başqasını təlaş bitirib köçürməyə orqan tapmır. Balası ölümlə qucaqlaşıb yatır. Sən şikayətçisən mi? Yoxdur iPhone, iPad, MyPhone aydan sifariş verin, yoxsa daydı baydan gətirsin problemə bax abi. Yatmaqla bir ac gününü bitirən ana və 10 dəqiqəli həzzə görə şərəfini itirən sanal. Aləmdə tapdığı məşuquna qaçan digər biri. Deyin görüm əslində həyat kimi bitirib? Kimdir yaşayan hansıdır hə? Hansı dollar, hansı dirhəm? Kömək olur ölümə hansı millət, hansı dildə? Var çarə, hansı pillə? Çatdırıbdı kimisə ora, hansı güllə, hansı güldən? Dəyərlidir, hansı gündən? Sonra bitir həyatın, yoxdur şansın birdə. Yoxdur şansın birdə. Azüqəni yıx, qalsın ildə. Aha, ki, yav, tribogı. Когда вас много, я замыкаюсь. Вам не понять так никогда, на что я способен. Боюсь, что моя кровь найдет себя в твоих венах. Я буду ждать дьявола в четырех стенах. На студии с Орханом историю мы, брат, мутим. Я лгу всем подряд, но только в моих вкусе. И я не думал, что друзья могут забыть былое, отдалиться. Если так легче, тогда отпустим. Каково это, когда ваш сын как овощ бесполезен, его даже не позвать на помощь. Не дышит вашим воздухом, играет в одного лишь. Когда его не станешь, каким его запомнишь? Ты травишься с пацами, забыв проблемы, якобы минуя их. Сейчас же сестра травит тебя пилюлями. Это не лечится, твой бог теперь самообман. Ты тонешь, все потому что вечно ты был на волнах.